Ölkə başçısının yerli icra hakimiyyətləri haqqında əsasnamənin təsdiq edilməsi barədə fərmanda dəyişiklik edilməsi haqqında fərmana əsasən Abşeron rayon icra hakimiyyətinin başçısı aparatında yeni yaradılmış Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri vəzifəsinə təyinat olub. Bu barədə rayon icra başçısı müvafiq əmr imzalayıb. Belə ki, Kərim Kərimov Abşeron rayon icra hakimiyyətinin başçısı aparatında yeni yaradılmış şöbənin müdiri, Emil Tağıyev isə həmin şöbəyə baş məsləhətçi təyin edilib. Şöbə yeni yaradılıb 15 fevral tarixindən say tərkibi olaraq da azdır. Amma lakin biz buna baxmayaraq şərəfli, mən elə düşünürəm ki, şərəfli bir iş görürük. Gün ərzində mütəmadi olaraq Abşeron rayon ərazisində şəhid ailələrini və qazi ailələrini ziyarət edir, onların problemləri ilə maraqlanır və problemlərin həll olunması yolunda öz səylərimizi göstəririk. Bundan əlavə, şöbəyə müraciət edən vətən müharibəsi iştirakçıları, qazilərinin də problemlərinin həll olunmasında öz səyimizi göstəririk və onların hara, hansı istiqamətdə, hara yönləndirmək lazım olduğunu onlara bildiririk. Kərim Kərimov, Füzuli, Cəbrayıl, Xocavənd, Hadrut və Şuşa istiqamətlərində gedən döyüşlərdə iştirak edib. O, əlahiddə mina atan batareyanın baş tuşlayıcısı olub. Bundan başqa İsmayıl rayon icra hakimiyyəti və Gəncə şəhər icra hakimiyyətinin başçısı aparatında Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbələrinə müvafiq təyinatlar olub. Qeyd edək ki, icra hakimiyyətlərində yaradılan bu şöbələrin əməkdaşları Vətən müharibəsinin iştirakçıları arasından seçilir.